Eşkin. Ha. Eşkin. Aa, bayaqdan sən eşidirəm. Nə xüsusi dəstə, nə vertolyot. Bu bizim başımız üçün deyil. Nəyimiz var ondan getdik? Qorxam alıbdım. Bax, tərpəm görüm o. Aa, Eşkin, deyirəm, dünən biz... Oradasın o. Eşkin... İçim ağrıyır ki, anam. Aa, tarif kəndənə düşmüsən. Hadi, əlini ver, görüm. Kömeylə. Ay, ver əlini. Kömeylə. Kömeylə. Əzilmədin o. Buraya da mən düşdüm. Təzə qazılıb, istifadə olunmuyum. İftəsini desəm, mənlədim. İçim töküldü, gəl. Bu nə materialdı? Hə, mən nə bilim, nə materialdı. Material vaxtıdır. Xəstə deyilir. Nə varsa? Sən səksən? Tapdım. Nəyi? Qoz ağacıdı. Heyvansız! Nə vur havurdu? Tökət dur deyə əğa. Gəlin kömək eləyin. Azından. Getdi, tez ol. Hara gedirsiniz? Qalanı qaldı. Azaz. Tamam. Bu qızın dalına gəlmişəm. Bu şəkildə harı cürdü ya. Cəhizlərim də. Çərəmə, sən belə də tez çırın dalını ver bura. 5-6 anda fəhlə çağır. Baxma da, xəlbətçi qız qaçırdır axı. Ay, sən dəlisən. Sənin özün qaçırdanmıyor. Bu adı ceyizə ara şəlləm sən dalına. Yəni demək istəyirəm ki, bir qızın ən dəyərli ceyizi onu öpülməyən dodaqlarıdır. Yaxşısı budur, cehizləri götürək. Heç olmasa sandıqla xalçanı götürək. Sonra deyəcəm niyə? Bu nədir? Ha? Nədir bu? Aa, heç zat. 2-3 dənə xalçadı. Aparırdım yumağa, süpet eləmədim. İndi qayıdandan sonra aparıb yuvacam da. Xalça vaxt el, maşın sür. Qardaşım gəldi. Kim gəldi? Kim gəldi? Qardaşım gəldi. Qardaş gəldi, sür. Maşın sür. Kodda bırakma, yürüyün. Qardaşım, maşın sür. Cast me far away. Ladies, little games. Acting all okay. Today, today. Hey,
Xoddan mı? Terliyim. Maşını deyirəm, terliyim. Terliyim. Şoför edilen maşını xoddasın. Keramet gel. Razılaştı za. Ha gel gel dedi Keramet gel gel. Gel gel gel. Bu ara salam verin şimdi. Deyirəm ha, sənə halaldı ki, sən bizə kömək edirsən. Aa, sən ki özün öz bacının xoşbəxtliyini istəyirsən. Ay, heç nə bilmir, gəl verin. Qaqa, həm yaxşı oğlanın bacısı, mənim bacımdır. Ay, gəl bu nə qərşəyə başa düşün, gəl dənə! Ümumiyyətlə, hər yaxşı oğlanın bacısı, mənim bacım. Bak, sənin maman mənim mamamdır. Eşqinin mamasıdır. Sənin bacın mənim bacımdır. Eşqinin bacısıdır. Mənim bacım deyil, bacım olmasın. Olmasın da güclədim ki. Qaqa, mənim mamam həmişə deyirdi ki, sən mənim həm qızımsan, həm oğlum. Yetdi oğuldan sonra məni qız gözlədilər. Oğlan oldum. At toba, at toba. Mən qardaşlarıma bacı olmuşam, ha? Sən sənə də bacı olam. Bəlkə bu ana-bacı söhbətini yığışdıraq. Yığışdıraq da nədir? Fəqət deyirəm, inşallah bacının toyunda görüşərik. Fəqət deyirəm, inşallah bacının toyunda görüşərik. Bacının toyunda... Bacı! Ay dədə! Bacımı qaçırtdılar!
Qorxma da, qorxma. Rəhli ol. Dünən sənin Facebook'da bir mesaj yazmışdım, ki bizi yalnız ölüm ayıra bilər. Hax yazmışdın. Heç mən onu oxumamışam. Nə tər yəni, o nə deməkdir? Ay, gözdə mən sənə izah eləyim də. Aha. Bak, indi həyatdır da, ölüm var, itim var. İndi bir gün eşkin başını qoydu, yerə öldü, getdi. Sən gözəl göçək qızı evdə qalası dövsən ki, indi bir nərə gedəsən ya yox. Hə, o başqa məsələ. Mən elə başa düşdüm ki, elə bir ki, mən ölsəm bu gey başqasını alar. Azaz. Hə, elə olar. Amma baxıram elə xasiyyətinizi, elə tanış eləyim. Mənim ən yaxın dostum Kəramət, birinci sinifdən dostuq. Elə o birinci sinifdən də söhüş qoymuşuq ki, bir-birimizdən ayrılmayacaq. Ondan sonra aramızda küsürlük olmuyor. Söhüş götürək biz. Kəramət, bu da Facebook'da şəkilini like eləyib, koment yazıb, elə içəriz koment yerdə tanış olub, qaçırdığım həyat yoldaşım, sənin də bacın. Qız xanım. Eşkin, olmadı da. Olmadı da, başladın yenə sən. Hədə? Bacı nə də? Heç olmasa dinlə gəlin bacı. İndi belə çıxı ki, mən öz bacımı qaçırdıram. Heç olmasa gəlin bacı de. Yaxşı, gəlin bacı olsun. Bu nədir? Maşından bir tər iyi gəlir. Gəlin bacı, indi kənddir də. Bunun malqarası var, indi peyni var, toyuq cüzəsi var. Olur da indi. Ay, eşkin. Bu müdür bilmir, mən iş maşını ilə rayona gəlmişəm. Oradan biləcək. Ay, nətər yana oradan biləcək? Hər gün probeqə baxırıq. Ay, qorxmadın, qavanına bax, o probeq vaxt deyil. Sən şəkildə tamam başqa cür düşürsən, ha? Həyatda tamam başqa. Yaxından vafşə tamam başqasan. Yəni. Dədə, bacımı qaçırdılar. Qızını qaçırdılar, ay dədə. Ay, cəmaq. Hansısa şərəfsiz mənim qızımı qaçırdı. Ha, kişi, deyə göz eləməsən göngə. Hə, Alqasım, oğullar elə belə oğlandı. Başa düşürsünüz, mənim qızımı qaçırdıblar. Düşün, daldan gələn maşından gedərsiniz. Mən gedirəm qızımın dalınca. Avala! Kimə tanıdı sən etsin? Bu qaç Fatmanın oğul deyilsən, bala. Ay, yoldaş. Sən ailə söhbətlərini get başqa yerdə elə. Sən bu saat vəzifə başındasın. Oy, çox. Sən cəmaatı mənzil başına çatdır, sonra götür xarabadır. Evində qızını nə qədər axtarırsan axtar. Bax, şikayət eləyəcəyim ha səndən. Mənə bax, mənə bax sən evlad. Qızını itirib. Cəmaat vicdanını itirir, açarını itirir. Bu qızını itirib, iki qızını. Müəllim, siz arada düşəcəksiniz. Mən şeydən, ne kız gibi, Quşqovanlıda. Da. Ne olabilir? Da, zəng gəlsin, mən elə avtobusda qaldım. Mən astanovka, mastanovka tanımıram, bilmirəm. Saxlamayacam ha, qapını açıq qoyacam, kim harada gəldi, turlanar. Ay, bura bax, mən çayın yanında düşəsiyim ha, özüm də üzə bilmirəm. Ama nə üzə baxdım deyim. Ha, mənə dəxli yoxdur. Xahiş edirəm. İctimai yerdə sigaret çəkmək olmaz. Şikayət eləyərəm. Elə, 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 sigaret eləyərəm. Elə, elə, bala, elə, elə, düz eləyəcəm. Qoğ oldu mən bu sigaret eləyəm. Ay, Allah. Qoğdan da bu sigaret. Qoğdan da bu sigaret. Qapını
bağladım, uzadık burada kimi. Vay atın ne zaman. Al al, söz demişsin. Dedim de saklan da be sarla. Kapına tut koyun. Yok şu. Yok şu. Ha bu ne danışıyor? Ha yok şu. Ha dedo yok şu. Bu kuduru bu şey. Kudurcu bu. Araz FM'de Saat'ın son haberleriyle stüdyoda Quru Mustafayevadır. En son haberi nəzərinizə çatdırmaq istəyirəm. Son 5 ildə belə qaçış qeydə alınmayıb. Ha, haberlere çıkmış ki. Qaçan meymun çox təhlükəlidir. Onu gördüyünüz an 055 340 27 28... Ne demek qaçan meymun imiş? Mən de biləm, gəlin bacıdan söhbət getirir. Günün ikinci yarısından sonra şiddetli yağış gözlənilir. Buranın havası dəyişəndir da. Saxla! Nə oldu? Mən evə qayıtmalıyam. Müdür o bu. Evə qayıtmağına da sən dalsan, sən başın işləyir. Yox, hey, yox, yox, mən evə qayıtmalıyam. Ha, nə evə qayıtsın, qardaşım, mən də işdə iş eləyəcək, evə qayıtmaqsan, nədir? Ən yoxdur, mən deyirəm, evə qayıtmalıyam. Barışırsın ya, sən, qız, gedək şəhərə çataq, bir görə nə ağrı neydi, sonra evə qayıtar. Kəramət, bu nədir, evə qayıtıram nədir? Ha, xahiş edin, mənə ailə söhbətlərinə qatmini. Saxla maşını deyirəm sənə. Dəqiqədən, görürüm, canım, bir dəqiq söz deyirəm, boş. Yox, hey, yox. Barışırsın, deyirsən, sən, gedək şəhərə çataq, bir söhbət eləyək, ondan sonra qayıtarsan da. Kəramət, qardaş, maşını sürürsən, yoxsa mən özüm qayıtıram. Yox, yox, yox. Saxla, saxla. Yes, saxla, çəkil, keç. Aş, dost. Sənin Facebook'dan tapdığın qız bundan artıq olmayacaq ki. Qabaq, qabaq, hə. Bro. Qız xanım, qız xanım, qız xanım. Bir dəqiqə dayan. Gəl otur maşına gedək. Nə istəyirsən olacaq, sənə söz verirəm. Bu dəqiqə tutub bizi burada sürəyəcəklər, gəl otur maşına. Mən evə getməliyəm, sonra qayıdarıq. Nəsə yadından çıxır? Hə. Ay, kez, kömək eləyəm, paltarları yığaq. Yığaq, mən bilmirəm, niyə yığırıq amma. Ay, eşitmədim, bəyək radyoda demədilər, yağışacaq. Hə, biz o madə yolu gəlmişik ki, paltar yığaq, yağışa görə, hə? De, yıldırım da çaxdı. Ha, ildirim çaxdı, nədir? Dədən ildirim gəlsən, məni burada çaxmaq daşına döndürəcək. Bu niyə belədir, nədir bu? Kəramət qardaş, ona deyəmə. O su keçirmir. Səni şəkilini lakilədim yerdə, barmaqlarım qırılaydı. Kəramət, biraz tez ol. Tez ol, əll ol, əll ol, tez ol. Kəramət, tez ol. Bahiş gün, nətər daha, dördür. Yaxşıdır, biraz hər iki dil asılacaq. Belə də demədim, ödüm gör, sən evi tikilmiş, nə qarsan. Ev yox, kes, otur, işim görmək. Ha, nətər yana işim görmür, ayıb, daxı. Ha, bezdim, ey, mən bezdim. Narahatım ben. Hiç darmadın o. Az kalıp az kalıp düğün vururum. Ne oldu? Hayır yok, sen boya düştün. Sen boya düştün. Hadi lan beni çaramaz. Patlamıştı. Kes, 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 şey. Bir dənə adəti var, elə bil ki, xoruz banına qədər bizi tutsalar, məni yadından çıxart. Nədir o bu? Yox, əgər xoruz banına qədər bizi tutmasalar, onda mən sən halalınam. Xoruz banına. Bunu indi deyirsən. İndi deyirəm. Bunu indi niyə deyirsən? Bunu bəxtən dərdin. Gəlib səni xoruz banından əvvəl qaçırdardıq, həyatınızdır xoruz banlıyardı. Dədəki dağılmışından zaftır gəlib gedərdik. Kəramət, bu nədir? Ay, xoruz banda qalmışsın. Sən yarım saat çolun dalda fantaziya qurmasaydın, indi çoxdan qaçmışdın. Qaqraz elə xoruz da banladı. Adam balası kimi gedərdik daha. Tamam, doğrusu oldu mənim buna. Cık.
Gel Photoshop'tan başını tıkır. Şahitle tamam başka otursan. Bazımı kaçırdan maşını özüm itememişim. Ben kaçırttım bazımı. Gedeni tutsam baltalayacağım. Alo, Koşkar. Ah, çattan tez banyan horuz sende. Onu kesersen uşaklarla ye. Akşam gelende pulum vereceğim. Ha, ha kızımı kaçırdılar. Buralarda saxla mən düşündə. Ay arvad, dedim axı yerdə saxlamayacam. Qapını açıram, tullan. Hadi bu arvadın tullanan vaxtıdır. Heç saxlama. Neynirsən, nə yarma? Belə adam düşürür ya. Ağlını itirdin ha sən? Kızını itirmişsin, ağlını da itirdin. Vallahi bu avtobusdan sən salama tökəm ha. Senden şikayet edeceğim. De. Hadi ben bu topuştum. Talebeleri ben ekskursiye getirmişim. İdman dersine getirmemişim. Bu yeri terrememişti bacımı. Kulağı deşilmemişti bacımı. Yazık bacım. Bacımın qaşları da sizin qaşlarınız kimi lanset görməmişdi. Pinset olar.
Eyle bazı kardeş de olar. Ben niye ölmürem? Uy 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 uy. Niye ölmürem ben? Aşkım aşkım. Bir sene istirem. İstirem 8 otağımız olsun. İkisine cezlerimi yığam. Birini idmanzal ne diyeyim? İkisi yatağı da. Ay yüreğim. Yeri değil ki de bakarsa da bu barda danışar da indi yeri değil axı. Danışmak yok ha. Hareket etmek lazımdır. Come on, come on. Ay kabırgaları. Neşkin! Ha ben kovarı kaçırsan! Yüreğim bakışta bakışta. Böyle məqamlarda benim ağlıma birinci kaçmak gelir. Sen yadımdan çıkmıştın. Gidek gidek. Ha düdü. Neyin edin ha sen? Bu kadar meyvelerin bunu kim verecek? Şimdi sen öyle yumruk koyarsam ortadan patlayarsan. Day day. Facebook'ta bir tane yaxşı misal var. Deyir ki, əsr kişi demir, elliyir. Baş üstüne kızım. Beynimin qarmartı döküldü. Sen adın neydi? Kıskandım. Adın da sert değil mi? Maşını geç, sen maşını geç. Niye? Geç maşına diyorum, burada kişi söhbeti var. Kişi söhbetine bak. Bu neydi? Öyle bir maşının içine kışkırıblar. Bunu tanıyıram da. Eşkimin beyni çönsesi yok. Kişini öldüreceğim. Balalarının başına dönüp yalvarırım. Tutma bile kelle koy. Kulağımın dibine çobut şapalak koy. Vur ödümü dağıt. Topuğumu dağıt. Elleş beni döksün baba. Bizi bağışla yalvarırım sana. Böyle eliyorum. Ya bu dakika çıkardım 300 manat bana pul verirsiniz. Ya da ben bilirim sizler ne diyeceğim. Bence de siz bilirsiniz ne inemeye lazımdı. Ne diyorsun? Ne diyorum ki ben, ne diyorum ki? Verip bunları yolduracaktım. Bu gazları yolursuz sizi bırakırım. Böyle olmayacak. Sen bu katta kimden 300 manat pul tapabilirsen ben kişi kimi söz veririm. Bir hafta kaytaracağım. Var. Görüm. Aha, Hambal Qasım, Hoca İmran, Hündüşkü, Rasim, Hacı Xan. Canım çıxaram. Alo, Hacı Xanım, kız xanımdır. Başına dönərəm, qurban olaram, ayağın altında ölərəm. Mən 300 manat verə bilərsən faizlə. Bir həftə qaytaracağım. Bəlkə gedək dedəmdən alım. Qazlar yolaq, qazlar yolaq. Davay, davay.
Qazları yolaq. Onda belə. Mən nağarsam, siz onu eləyin. Mən qaz tanıyanam. Sən ki, o boyda Facebook'da gəlib imini mənə tapdın. Mən onu da bildim ki, sən qaz tanıyansan. Bu da tutumuna qoy bir. Cabulat məni bezdir diye. Anya söhürsünüz. Ha bu ne de kurorta gelipsiniz ha bro? Ne işlemirsen? Anya böyle bilirsin. Hala buna bak ha. Kalemi kırılmış yazışı kimin baksana mene. Ha niye varalanırsınız? Bu nedir? Sessiz kadın. Ya bilmem ne sessiz kadın. Öyle bir restoran açmışsın, Kaşkadak restoran. Sen akşama kimi bunu sövmeseniz evinizi başınıza çurtacağım. Başa çürtün. Davay tez elin, davay durun durun, davay davay davay, yemek zaten kral, davay tez elin. Bunu halına zadına bak hele, tez elin. Adı bu məni lap gecələdi. Bu buydu binanı bir günə sökmək ola. 20 manat pul verib qanımızı səzək idi. Nara mı? Hə? Bu qabağında. Yox, yekənlar var idi, burada kim apardı onu? Kim apardı, apardı can. Yəqin kasıb adamdır, ehtiyacı var da. Kasıbın da Allahı var. Gəl yiyib çax. Ac ayı oynamaz. Vur. Ay, ətini didməz, künü did. Bu ne de ha? Bu saat bu 300 manatı aparıp çırpacağım onun sifetine ki, ey yolu, bu iş bizde de öyle. Keramet, Bakıya çatak, kız hanımı yer bir eləyib, seni vurup içeri getmezsen köpeği oğluyam. Keramet, sen geldi mi? Tolu. Evet elədi, ha. İri içdi, lomu götürə qədər dağda. Getdi də. Hə, can, diyan, diyan, can. Bax, qəşəncə yedik içdi. İndi də bir güzəl çay içək. Ondan sonra durub buranı dağıdarıq. Düz deyil, çay, qaçaqaş deyil ki. Hoppa! 63 yolu 81'le gelirsen şikayet edeceğim senden. Başa çıksan, neden sen kudurma sen ha? Ben bunların mesuliyetini taşıyayım ha? Ben bu topuşun valideğine ne cevap vereceğim ha? Başa düşmüşsen sen. Ben onları ekskursiyeye getirmişim. Formula 1 yarışına getirmemişim ahi. Süsen. Yo yo. Ben bir seher dözerim, sen ye. Yo, yo. Yo, yo, sağ ol. Ağzımdır.
Siz vatandaşların istirahat etmek hükümünü pozursunuz. Telep edirəm. Eylezi basın, başını saklayın. Tekniki bakışın vaxtı keçib. Apteşka yoktu, kemer bağlamamışsınız. Hele yoklasam siz içkili çıkacaksınız. Gördüm de horoz kimi, kıpkırmızısan. Yol polisine zeybur ediyem ben. Nasıl yerledin sen beni? Alo. Ha, selam canan reis. Bir dakika. Götür hadi. Bəli reis. Hoppa! Dükkan arkasında telefondan danışmak görmedi onu. Sen provanı da itirdin bana. Sen itiri itiri getirsen ha. Sizin müəllimdi yoksa iş veren? Adım Sevinçdi. Dede saxla maşını. Müəllim düz deyir, biraz istirahat eləyək sonra gedərik. Ha, bəs bacın? Bacı kaçmır ki. Sənin oğul boynunu yerə soxulur. Olsun, olsun. Yedi içdi. Hava da qaralır. Gedək dağdan. Can. Ha? Tələsmə. Tələsmə. Niyə? Bax, yedik içdi. Ha? İndi də yıxılaq biraz yataq. O düz deyir, ha. Qalxıb, gümrah gümrah buranı dağdarıq da. Kəsibi Allaha var. Hə, getdi, gəl. Getdi, yıxılaq. Elə bir deviyyatı bu. Dən şəhəri çıxar. Nədir, qurban kəsəsən? Yox, bunun burnu nətin kəsir. Ömrüm, ay ömrüm. Ömrüm, ay ömrüm. Ömrüm. Ha, nə oldu dedəm çatdı? Facebookda mənə yazanda nə yazmırdın ki, mən ay kimi yatıram? Aydanı yani şirin pando. Pando, buna xorlamaqdır, xorulursan sən. Ha, düzünü deyə. Mən Facebookda yazsaydım ki, xorulduyuram, sən mənə gəlib qaçırardın. Şirin pandam, katta bilirlər sən belə xorulursan. Hə. Da deyəm, ona görə evdə qalmışam, nənə. Nə deyirsən? Heç nə, qızımı güdürsən, heç nə demirəm. Sən çıxanda paltar zat da götürməmişəm. Eşqim, aşqım. Mənə istəyirəm ki, sən mənə 8 cüt paltar alasam. Birini toya gedəndə giyim, birini qonaq gedəndə giyim, birini gəzməyə gedəndə giyim, birini əzlərimizin yasına gedəndə giyim. Bir dəqiqədən gedək, şəhər açıda bu barədə danışarım. Mənim o qədər pulum yoxdur, amma söz verirəm. Şəhər açıda ki, sənin əzlərinin yasın üçün sənə bir paltar alacağım. Ha, bu danışarıq da bu barədə. Danışmaq lazım deyil, işləmək lazımdır. Yoluna bax, mən kəllanı atıb yatıram. Söyləmə, mən İldırımın qızıyam, ey. Toya qədəm olmaz. Bura İldırımın qızıymış. Ölürdüm axı. Anla, rahat ol. Oy! Yaxşı, kəramət görərik. Nə oldu aşkım, gözəm? Oy, Nəyman, şüksən əlin qumbuzdur. Heç edərəm, ində mənə əlin. Oy, Nəyman, tüklüsən qansın. Ay, bu nədir? Bu nədir? İldirəmən qızı. Thank you.
yarım bal. Ağzını size laktarsan he! Ay senin ağzın benim neyim lazım da? Dilin katlanmıştı, dilimi çıkartırdım da. Gelin bacı, bilirsen... Eşkin sana demeyeyim. Ben meyit taşıyanım. Bu da meyit taşıyan maşındı. Ağzını bey o! Eşkin bana zeng eledi. Dedi ki, ben suroşunu kız hanımı kaçırtmak lazımdı. Dedi, ölmüşem beni yerden götür. Ben de meyit taşıyanım bakın. Kalkırız ile hemen vakti bu meyidi götürüp koyurdum maşına. Buna bak Gani Bey. Bu da yersiz meyiddi. Öyle bir ki ben buna para batacaktım morga. Dalınca hiç kim gelen olmayacaktı. Dedim seni kaçırdak. Sonra bunu para batarım morga da. Keramet. Ay. Yaxşı oğlan. Kadınla yola çıkanda maşınında meyid olmaz. Yaxşı oğlan. Kadın yolunda meyid olar. Ne diyor abi? Gelin bacı, sen ölenlerin koru. Facebook'tan aparizm vakti de öyle. İndi satın benim meyidime çırpacaklar burada. Ay eşkin ne gayrı ağa? Uşa satınları. Kaçmıram. Ben meyid maşınından kaçmıram. Sen bilmirsen ben meyitten korkuram. O meyit de maşında. Ay ya. Yolda polis tutsa ele bile biz öldürmüşük. Başa düşsen biz öldürmüşük. Ne bileyim kim öldürür? Eşkin. Ben bir şey fikirleşmişim. Bunu ben Arda'nı tanıdım. Bunun şekilini lakilediğim yerde parmağım kırılan. Sen bir şekilin zibille düştüm iyi ya. Uyda. Ne köşek kız daha bu. Aa hanım. Ha, gəmin zəhər də aparım da. Davay uça buradan. Bu maşının azadına bax. Az az minnətin olsun az. Cəmaat bu maşına minnətdən ötürü ölür. Aa, xoruz evi. Saxla, saxla. Qartdala, qartdala. Biz ol. Sen horuz lazımdı. Horuz ne insan? Ha, horuz bana baktı. Dedem bizi birden ileri yerde tuttu ki orada horuz olmadı. Tehmana ayıracak. O da ki bizim yanımızda horuz olmalıdır. Ben böyle bakıyorum, sen bizsiz de kaçış gelebilirdin. Yani o botu yolu basa o meyitine gelmeyen adı yok. Kendi gülmelisin de. Ha, belli yandan hepsi görsen ha bu. Aa, sen herhalde otur burada darıkma. Ben de bir iki dakikaya kaydıram. Bildin o. Hadi muhabbete gidin bakın dağladı. Açıldı. Ay. Ay benim canlarım, hoş gelmişsiniz. Kardeşim bize geçecek bir horuz lazım. Bize? Her canlı bamya koruz var. Mesela bu İngiliz baktığıyla bamya koruzdur. Kok. Ay, bu ise Japon baktığıyla bamya koruzdur. Andevu. Bu ise İstanbul baktığıyla bamya koruzdur. Horoz. Ay. Bu ise Moskva vaktiyle bağlıya korurdu. Ne oldu? Cezmesi yoktu. Ayıptı. Zalda ama bacı oturup. Bu ise... Kardeşim bize baş vaktinden bağlıya koruz lazım değil. Telesirik biz. Yok. Bize ile koruz lazım ki bir saat tez bağlanasın. Ay kahramanlar. Kız kaçırmışsın. Ay. Bizde karaktan vaktiyle balmaya koruz yoktu. Ama Baki vaktiyle balmaya koruz var. Neyini etti ay? Sen koruzun beledi de. Dur.
İyidirim dayı. Kurbanı verdim koltuğuna. Gittiler. Ay! Niye dayandık? Aa Eşgün, o benzin nasostan turba filtreden keçir, o benzin baka da. O benzin baktan da abratma o filtreden qaydan da benzin nasosa benzin qutarıb. Benzin qutarıb nədir? Benzin qutarıb yola çıxırsan, bir baxmırsan benzinlə. Normal. At bəkir dədəmə zəng eləyim. Qulaq, nə fikir əslən, nə variantın var? Təşrifin nədir? Boşqa gəliyəydi o. Buradan Bakıya ki maşın təliyin, benzinin yok deyirsən, xəstəsən, bu nədir mən bir yanıma salıb gətirmişəm? Ay, eşkin, indi bunun dedəsi çatıb bizim meydimizə çırpacaq, iyi. Nar? Gödək kəndə benzin götürəydi o. Oğuz. Mən qız hanım burada tək qoyub gedə bilmərəm. O, mənə bu. Meyid var da maşında. Məzələrsən. Ha, niyə yiyyik? Xalqın kişiləri kimi gözündə aşıqa oturub qabaqda da. Qızım, öbür küçüğün bir ailəm söhbəti var bəlkə. Sözü bir səkmə, sən nə qədər sevirəm Facebookda, şəkin, like, kommentlər, zat, hamısı yadında da. Qulaq, sən belə tərbirəm ki, bu axşam dədən evində qal, qayb ev, dədən evinə. Mən sana söz deyirəm, bir əftə yazada, iki kimi deyirəm, xüsusi qrupanı gəlib sən qastırayım, belə alınmır. Onda keç otur maşında, tərpənmə qapını da bağla, yaxşı? Facebookda şəkillərdə normal adam idi, bununla onun arasında bağla qədər. Sağ salamat qaydın. Deyirəm, doğrudan bunun başında problem var ha. Elə bilir su deyir. Bəs nədir? Benzin. Hə? Benzin de o. Səni vaxtlar yandırır, səni zıq başım, bağacan deyirəm sana. Axşamın xeyir, xala. Abadın xeyir. Bizim maşının benzini qutarıb, qalmışıq yolda. Dedim, bəlkə səndə benzin ola, biz onu... Bay, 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 nə yaxşı, nə yaxşı. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Çox sağ olun, ay bala. Gecənin bu vaxtı, bu boyda kətdə mənim qapımı döydünüz. Keçin içəri, keçin. Keçin, keçin. Oh, bu nədə? Deyirəm kəramət, hələ də dünyada belə xeyrxalq insanlar var, yaşamağa dəyər. Bu nə benzin var? Hə, otur yeməyini. Skili yok, yok, bəri. Libi rap, dori. Skili rap, bap, bili bap, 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 skili de bo. Übe rap, bara. Skili rap, bap, do. Skili rap, bap, dili, bap, bap, dili. Hala bize niye balla göz gezdirir? İndi her gün konak gelmedi ki. Yiyecek, yiyecek. Yiye, yiye. Göre ahırımı saraya yedir. Sağ ol, ay xala. Hə, yedin? Babat yedim.
İçtiniz? Partladım iyi. Şimdi seçiyorum. Tarih yoksa edebiyat? Mene tarih. Ben hiç de tutabilmedim ama edebiyattan olsun. Ay benim ahillisim. Benim Puşkinim. Benim Puşkinim, benim Puşkinim, Puşkin. Alexander Sergeyevich Puşkin, Barat ad. Seni sana bırakmam, beni benden... Ay bu İbrahim, Puşkin abi, bildim ay hala. Hala. Yekaterina! Her yere enerjinizi serfleyin. Uyumaz. Hayatta en büyük arzun bilirsen nedir? Toy gününde gelin maşınında sen oturasın. Arkada. Kaputun üstünde. Kukla senden artık kız dövüş. Ay dede. Ay eşkin. Sen sen. Aileme de korkuram akı. Eşkin. Ay eşkin. Yaxşı da memunluq eləmə də. Eşkin. Помню чудные мгновения, передо мной явилась ты, сраб того, что армянин, к мне рожь! Когда голова стала? Sürünmektense bir gün... Kefeleyi kim bilecek ya? Onun cesur tarihçisi Teber yazırdı.
Aleksandr Sergeyeviç Pushkin'in canı yanmış Yekaterina'yla bağlı kapılar arkasında geçen görüşü çok semereli geçmiştir. Tarih bunu hiç vakit unutmayacak. İmza köhne Pushkin. İndişi bilesi var. Senyor onu yap. Leş. Aman olsun, aman olsun. Oh. Vay bu neydi? Buna da bir kuş koydum. Kodan ağlam seni. He uşaklar. Yolumuz buradan keçti. Peren, bir halımız var burada. Halamın kadarsın halım. Ben haladan razı kaldım. Yolumuzda. Hamladım he. Ayşkin, deyirəm yaxşı ki, riyaziyyat olma deyə, yoxsa hələ də kök altındaydıq. Qulaz, kəramət bu mənim ilk xəyanətimdir. Heç kim bilməsin, ha. Qız xanıma? Ədəbiyyata. Sizdə Salitayla nəsə oldu? Bu nə dairə? Azaz, nə olub, Az? Dur, heç də yoxdur, qorxma. Az, qox, görüm, Az. Nə işdik, ha, bu? Ömrü, qız xanım, ay qız xanım. Azaz, nə olub sənə? Qız xanım, qadan alma. Azaz. Ne oldu abla? Eşkin. Aa, 50 defa dedim daha. Özümüz böyle giymiş ki dedem bizi tanımasın. Keyfimden giymiş, hem istirahattan gel ha. Meymun ne deyim, meyit dirildin el, sen ne sayılırsan, ne bilesen sen? Ay Allah, inanmırsan eşkin, bana inanmırsan. Sabır ol, möhkem ol, ömür, narahat olma. Ben böyle bakıram, bizim çok problemlerimiz olacak. Eşkim aşkım, isterim ki bizim 8 uşağımız olsun, 7 oğlan olsun, biri kız. Bir həkim olsun, bir müğənnə olsun, bir vəkil olsun. Dinəmədəm mən. Yine işte aracılığa danışarım bu arada. Danışmaq lazım deyil, işləmək lazımdır. Karım, memur ağaçtı. Anas balası olmuş. Deyirsen, memur yedi beydi. Memur yedi, yedi nedir? Bezdi memur, bezdi bunda. Mən nökərəm səndə xanım, uy öldür məni çıxsın canım. Mən niyə evlənməmişəm, gecə gündüz ağlayaram, saqqalımı yağlayaram, 14 uşaq saxlayaram. Mən niyə evlənməmişəm? Mən istəyirəm ki... Nə istəyirsən? Mən istəyirəm ki, 8 uşağımız olsun. 8 çox deyil. Sən nə danışırsan? Onlar yıldırımın növələrdir. Biri seydərin, biri alkaş, biri avtobüs şoförü, biri patolog olacaq narkoman. Heç olmaz ağıllısı da olsun da. Bu uzunluğunda gülüşmə olar ilahi. Ciyar mutlanma, ya Allah. Hara getsələr də. Gəlib buradan keçəcəklər. Əldir olsun o, amma!
Ah, yeter aklıma gelmeyip ah. Sendin o maşını arka arkaya sürende probek yazmırmış. Bak çok pay oğlum maşını. Sen şehre kim maşını benim süresin? Vay dişlenme be ah. Ver. Yama var, yama var. Yama da öyle. Haftamızı desen, haftamızı. Yama şalın ya. Öldü ya. Durma ya. Dövüş başladı. Koruz banlamamış. Ben özüm sizi banlatacağım. Ben de gelatin adım sarı kaçırttım kız karım. Dedekler deşi deşi yemeyeceğim. İçim ağrıyor kız karım içim. Şişsene. Sen geç. Kız karım, ben bu dövüşten sağ çıkmasam çörpemizin adını yeşkin koyarsın. Bunlar ne bak kısmet ettiler ha? Şişsene, ben sen kişi büyüdüm, koşuldum karşıdan. Doğrudan da her başına papak koyan kişi olsaydı Meşe'nin Pajenya'sına göbeleyler bakardı. Ah gelin bacı, halallık ver. Senin bu kelimeleri ver. Facebook'ta paylaşayım. 2 dakika 500 like gelmesen bana ne deyirsen de. Bu koruz 3 dakikadan sonra ballasın. Bunu kesip yemesen benim nesimdeki aşçıştan kırılsın. Benim etme koruz eşim düşmeyeyim. Gülüme bak bari. Sen neymişsin? Gülüme başıma. Ne dedin? Şikayet edeceğim. Kanunsuz silah saklama ve istifade. Ay kızını itiriyorum. Sen Uşu'yu azattığını getirdin. Şikayet edeceğim. Şikayet. Ara. Aynı sen. Dur. Oh, bravo. Vay Allah'a bak. Şimdi gördünüz ki kalçağı niye götürmüştüm? Bakalım ay beybim. Hemen ştadına kurban olum ay beybim. Hem biz kovamak iyi ya. Darbeza dokunmayayım sana. Ehtiyattan başka durum. Yada kalın ha. Suyun çok şirin geldi ya. Abici sevdaşlardan sormuş. Abici de daim olursan, bir mi olursan. E senden kaybettik. Anan olsun ay eşkin. Bütün günü sana göre yedi, içti, yattı, dağıtmadı, hava da karaldı ye. Düz değil de. Gördünüz? Ben demiştim ahi. Kasım'ın da Allah'ı var. Gideyim pulumuzu alak. Banla da. Ay kız kar bu koruz ne banlamak? Vessalam bu koruz banlamayacak. Niye? Çünkü koruzun dalını yağlayıblar. Dalını yağlayan da banlamır da. Bilmirdin. Bu nedir be kardeşim? Bu nedir? Sabah. Kadar alıp verem ben sana. Kadar kalın. Eşkin bana yürek ha. Kalın kırmızı olur oğlum. Ayrılırım daha. Oğlum bir sefer öldürürüm. Kadın kalatını yaramam bile Facebook'a girer. Kendi başına beyin mi karabiliyor? Parmağım kırlardı sarı kızı kır. Ben kızımın adı kaçtım. Üçe kadar sayıram. Beni zibile salmayın. Özünüz turlanın aşağıda. Kadar kalın. Kalatılar bir şey yapmayın. Bacı sen bu kaça kaçtan gel elçek. Bizi altıncı devede tutuzdurabilir misin? Koyursun. Ay canım. Hele. Bak kardeşin önce birinci deveden tutuzdururum. Uyuyun lan ben ya yanıp dökülürüm. Gülüşe bak. Vur! Yıldırım sen, şimşek sen ne sen? Ona kuvvet yazım, teres kuvvet o kasıttığım yerine kalat elemeceğim. Başıma taşmışım. Özünüz turlanın aşağıda. Bir. İki. Bana bak işte. İki yarım.
Belə, bizim kətdə qız qaçıranda toy zad olmur ha. Barışıq olur. Arzu edirəm mənim qızım, qız xanım xoşbəxt olsun. Eşkin, sən Allah məni düzgün başa düş ha. Mən o vaxt sizin dalınızdan düşəndə qızımı istəyirdim qaytaram dala. Həmin vaxtda bizim kəndə ərəb şeyxləri yaman tökülmüşdülər. Quş qovluyurdular. Mən də dedim onlardan biri mənim qızımı alar. Mən də ərəb şeyxləri kimi bir gün görərəm. Belə üzr istəyirəm. İnşallah qardaşın doyumda. Mənim şikayətim var. Nə şikayət edin bu şikayət? Sən şikayət eləmək üçün elə çox cavansan. Sən şükür elə. Sağ baxanda mənə şükür. Aba, mən demək istəyirəm ki, əsr dost yolla tanılır. Şəxsən mən bunu içmək istəyirəm meymunun sağlığına. Daha çok üzülürüm. Ben size elə dedim, istedim, perde açım istersen ben. Ben size bir şey xahiş edeyim de. Bugünden kız hanıma, kız hanım deyim. Hanım deyim. O benim hanımımdı. Kız söhbətin başını bağla, o kız söhbəti kətdə qaldı. Biz şəhəri gələt, mən sonra qaldı. Yok o əcrimizdir. Deyirəm zamanı dəyişib. Eşkimi Facebook'da görmemişten evvel, Facebook'da iki tane güzel göçü oğlan gördüm. Öz özümü sual verdim ki, kızım sen eğer gitmeyi isteseydin bu oğlanlardan hansını seçerdin? Sonra baktım ki geçti, bunlar uje birbirlerini seçimler. Takıştım, bir de ağlanmak olmaz. Kişiler mi ki meymunla birazca farklıysa nasıl edilir? Allah güldürsün bizi. Allah güldürsün. Dur rəqs eləyiniz, xoş mu gəlmədi? Üzr istəyirəm. Ayaqlar dedi, bax ayaqlar yapınız. Akşam məşgülə. Şah dur, qal, yavaş yavaş öyrənməcəm. Bilirsən, əslində belə şanslıqlar oldu. O xoruz bağlamadı. Niyə bağlamadı, hələ də başa düşə bilmirəm. Xoruzun bağlamamadı. Dalını yapmamışdım. Qadın səhvələ şafsan işdi. Qabağına bax, qabağına bax. Düzələyəcəm, sızlayıram, düzələyəcəm. Güzəl və xahiş edirəm. Bu da meşe de hencam elsin de.